burada Sabunçu qəsəbəsi Əzim Əzimzadə gedir. Köhnə Yefim Saratovdur, indi Əzim Əzimzadə gedir. Yəni ki, bu vəziyyət bu cür nədir? Yəni, dəfələrlə olmuşuq, qəsəbə nümayəndəsi, bələdiyyənin sədri, Azərsuda axırıncı dəfə söz verdilər ki, mayın 15-nə getdiyi icra başçısına, haradasa fevral ayında olduq icra başçısının yanında. Bizi qəbul elədilər, dedilər ki, mayın ayı axırına kimi, onda Azərsunun rəhbəri burada Malik bəy. Dedi, mayın 15-nə buranı sizə təhvil verəcək. Çünki sular hamısı o başdan bu başa kimi 65-ci ildən çəkilən suğun turbalardır. Hərə bir dənə o vaxt su olmayan vaxt 90-cı ildən çəkib götürübdür su, indi o suğun turbalardan buraxır. Mən Məmməd Əliyevə Tamara, Məmməd Ali qızı. Dekabrın 26-sında deməli biz hakimiyyətin özünü çağırtdırmışıq bura. Gəlib baxıb, söz veriblər ki, çəkiləcək, düzələcək. O vaxtdan bura qədər kanalizasiyanın heç birisi nə lük qoydular, nə bir şey elədilər, heç nə eləmədilər. Ancaq elə gəlib baxıb getdilər. Nə icra hakimiyyətinin işləm var, nə Fərmail müəllim var idi. Gəldi, dedi ki, bunun hamısını təşkil edib düzüb qoşacaq. Ancaq eləmədilər, oğlum, eləmədilər. Elə bax, bu vəziyyətdə kanalizasiya, bax, buradan qaynıyır. Hələ ən yaxşı vəziyyətin siz indi görmüşsünüz. Bu qaynıyıb buradan qalxanda, təsəvvürən götürdə Karan aktarırlar da, öyle karana buradadır. Biz burada... Bunun hamısı bu vəziyyətdə, evin içində. Bu kadın burada, bizim bir evde körpə şahımız var. Qurban sənə, bu antisanitariyadır, biz təmizlik aktarırıq. Məhlələr arası təmizlik aktarırıq. Küçələrimiz nə qində olur. Uşağımız buradan biz köçürdük şəhərə ki, nə var, nə var, bu yolların bərfa belə olur, yaxşı düzəlsin, sonra gətirək. Yəni ki, biz burada yaşaya bilmirik. Bizim burada buranı heç... Özüm xəstə adamam. Mən bundan necə yararlanım? Necə aldığımızı yenə dərmana veririk. Özüm... Nə səbəbə yığılmışsınız bura? Səbəbi nədir bura? Səbəb budur ki, yəni yayın günündə bizim yollarımız belə olur. Yəni qışda nə olacaq? Bizim evlatlar var, uşaqlar var. İkinci bir tərəfdən müraciət olunub icra başçısına. Yəni, heç biri gəlib əncam çəkmirlər. İstəyir Azərsu olsun, istəyirsə də icra başçı. Deməli, dekabrın 26-sında icra başçısının qəbulunda olduq. Bizə söz verdi ki, gələcə məhlə bizə baxacaq. 27-si icra başçısı gəldi bizim məhliyə. Oturdu millətlə danışdı. Dedi ki, fevral ayın axırına kimi bu məhlədə həm kanalizasiya, həm su, həm də asfalt çəkiləcək. Bunların heç biri bərpa hələ ki olunmadı. Deməli, o vaxtdan, bu vaxta kimi təzdən bir də biz icra başçının yanına getdik. Yenə də sadəcə burada bir dənə kanalizasiya çəkildi 400 metr məsafədə. Vəssalam, ondan sonra təzdən bir də icra başçısına getdik, bizi güc-bala ilə qəbul elədilər, amma başçı qarşımıza çıxmadı. Yəni, o gündən bu günə, indi bilmirəm, prezident, ölkənin rəhbəri prezident deyir ki, pul ayrılır ara məhlələr üçün, amma yəni, səbəb budur. Yəni, it günündə yaşayırıq, nəcis bir tərəfdən, su bir tərəfdən. Yəni, bu elə əsas məhlənin problemi yəni ondan ibarət. Yəni, söz verdilər ki, siz bunu bərp eləyəcəyik, Malik müəllim çıxdı, getdi, təzə Azərsunun bilməyəm adı İmam müəllimdir, kimdə onun yanında oldu, o da söz verdi ki, texnazorlarla gəldi, ölçdü ki, sizin probleminiz bilirik, həll eləyəcəyik, yenə də o gündən, bu günə, yəni, heç nə, baba, elə olub, qacamat da bu. Nəmi, valla, indi dərdimizi kümə deməliyik? Qəsəbə sədrinin özü də dedi ki, xəbər eləmişəm. Qəsəbə sədri Arif müəllimin özü də dedi ki, mən yazılı sürətdə yazıb vermişəm ki, bura kanalizasiyadır, yoldur, hamısı yarım çıx qalıb. Belə-belə, hansının yanına gedirsən, bu cür deyir. Ancaq heç bir ölçü götürək yoxdur. Bizim dərdimizə bir baxan yox. Yağış yağanda vəziyyət... Yağış yağanda bundan betər günə. Ən yaxşı vəziyyətindən buradan heç maşın... Dünən bu vəziyyətdə, dünən gəlsəydi çəkiliş bura, görərdi ki, vəziyyət nə yerdədir. Oranı gətirdilər, yalandan hüç aldılar, düzəltdilər, güya düzəltdilər. İndi səhər yenə də deyilir. Cəmatın suyunu kəsdilər, güya düzəldirlər. Bir ay şəhələndə səhər çəkiliş bura, yarım çıxıyla. Oranı çəkin zəmədən. Əgər baxmasalar, məcburuq ki, prezidentə yazılı surətdə ərzəyinə yazılıb görür. Bəs niyə indiyə kimi müraciət eləyək? Eləmədik də, dedik ki, indi eləyərlər. Gəlirlər, söz verirlər ki, eləyəcəyik. Bəlaş vədələr, quru vədələr. Quru vədələr görürlər. İndi biz də məcburuq ki, əgər bu dəfədə baxmasalar, məcburuq ki, yazaq verək prezidentə də bunu. Yazılı surətdə ərzəyinə şikayətimizi ora bilir. Furanın xəstəsi var, şikəsi var, əlili var. Uşaqlısı var. Yağış yağanda keçmək mümkündür. Belə çıxır ki, bizim burada yaşayan əhalidən heç kimin prezidentin, heç kimin xəbəri yoxdur.
Bura öyle bir yerdi ki burada... Bura köhne kasabadır. Bura köhne kasabadır, taze kasabadır. Yani burada olan evlerin hamısının çıxarışı var da, kufça deyilen var. Çoxusu var. Yani yaşayış yeri. Yani bazen olur ki, deyirlər neft ərazisidir, onlara yaşayış için. 69-cu ildən yaşayan şəxsən bir. Elə mənim 41 yaşım var burada, 41 ildir ki burada yaşayır. Elə anadan... Ama qaldarsa bir 7 il bundan qabaq, prezident aparatına yazıb vermişik, kanallar gəldilər, çəkdilər. 7-8 il bundan qabaq çox petisiyada keçirdik. Yani ümumiyyətlə, heç kim birisini almadı. Axırıncı bu şeylərdən, yəni ki, gəldilər bir dənə kanalizasiyamızı çəkdilər. Onu da yarım çıxdı. İndi, yəni, hər halda... Bu kanalizasiyanı da bəli, haradasa yanvar ayında çəkiblər, söz verdilər, gəldilər, çəkiblər, belə qalıb. O hissəyə baxın, maşın keçə bilmir də, həmin fikir. Yəni orada o qalıbdır. İndi də ki, valla belə milləti başından eləyiblər. İcra başçısı, yəni söz veriblər. Yəni dövlətdən ayrılır, biz də insanıq, bizim də yaşamaq haqqımız var. Nə qədər pul ayrılıb bura, bilmirsiniz? Allah bilmir indi nə qədər ayrılıbsa, indi bunu bilmirəm, dövlət səviyyəsində olan bir şeydir, biz onu deyə bilmərik. Amma qaldı ki, indi bunu möhtərəm prezident dəfələrlə deyib ki, məhlə arası, məhlələr hamısı şey, nə bilim, belə olsun, elə olsun. Amma heç bir icra tərəfindən, qəsəbə nümayəndəsi tərəfindən heç bir yerinə yetirilmir. Yəni biz də insan olaraq burada yaşayırıq. Mənim 41 yaşım var, burada yaşayıram. Mənim də yaşamağa haqqım var. Amma dəfələrlə bunları şey eləmir. İşıq pulu ödəyirik, kanalizasiya pulu ödəyirik. Xeyr ola. Biz də insanıq. Biz Yenəşdən zaten azıb gəlməmiz də yoxdur. Su pulunla bərabər kanalizasiya pulunu da alır. Amma kanalizasiya yoxdur.